Zamana İmami Ağamız İmami Zaman Aleyhisselamın zuhurunun təcilinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, o Həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat çəkirik. Allahümme səlləm Ağzı billahi minəşşəyatani ləyinən rəcim, bismillahirrahmanirrahim və bihi nəstəyin. Rabbi şəhli sadri və yəssirli əmri və hlul uqdətən min lisani yəfqəhu qovli. Qalal həkim fi muhkəm kitabihil kerim, Ağzı billahi minəşşəyatani ləyinən rəcim. ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون صدق الله العلي العظيم Allah'ın salamı olsun siz əziz dəyərli möhtərəm böylərimə əzizlərimə məscid əhlinə bizi izləyən səsimizi eşidən hər kəsə Allahdan diləyək Allah bu Allah ayı adlanan Rəcəb ayının bu mübarək gününü cümlə bəşəriyyətə, Peyğəmbərimizin ümmətinə, bizlərə mübarək qərarlırsın inşallah. Və Allahdan diləyək, bu ayın oruc və ibadətlərindən bizi binəsib, əli boş eləməsin. Bildiyimiz kimi, möhtərəm möminlər, möhtərəm müsəlmanlar, cümə günüdür. Cümə Seyyidül Əyyamdır, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən ruzili, ən müqəddəs günlərdən biridir. Və biz bu gözəl gün münasibəti ilə bu Rəcəb ayının, Allahın ayı adlanan ayın cüməsində Büsbütün müsəlmanları, sizləri, əzizləri səmimi dildən, qəlbdən təbrik edirik və Allahdan dilək və istəyimiz budur ki, günahlarını bağışladıb, tövbəsi qəbul olan qullardan olaq. Qurana və hədislərə istinad etdikdə bugün bir gündür ki, gözümüzün nuru, başımızın tacı, döyünən ürəyimiz, sonuncu xilaskarımız, vəd olunmuş Məhdi Əccəlallahu Teala zuhurəhu şərifin gəliş günüdür. O gündür ki, yer üzərində haqsızlıq, ədalətsizlik, zülüm, fitnə, fəsad, terror, bunlar baş alıb getdiyi bir vaxtda gəlişi ilə haqsızlığı aradan aparıb haqqı, ədalətsizliyi aradan aparıb ədaləti, Zülmü, sitəmi, nifaqı isə aradan apararaq sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi bizlərə nəsib eləsin inşallah. Və bildiyimiz kimi artıq sabahları tariximizin qanlı yaddaşı olan 20 yanvar hadisəsidir deyə Mən bugünkü cümə söhbətimdə həmi şəhidliyin necə bir ali məqam zirvəsi olması haqqında və bir də tarixi xatırlatma kimi sabahkı hadisəyə toxunmağı özümə bir müsəlman olaraq, bir vətəndaş olaraq borc bildiyimdən. Bildiyimiz kimi hər bir xalqın tarixində elə bir hadisələr baş verir ki, O hadisələr təkcə tarixin yaddaşında deyil, hətta həmin xalqın ruhunda və qan yaddaşında qalır. Yəni, birbaşa insanların ruhuna təsir edəcək hadisələr olur. Həmin hadisələrdən biri bizim elə müasir Azərbaycanımızın tarixinə biz nəzər salsaq, məhz 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə baş verən tarixi bir hadisədir. Bəlkə burada əyləşən insanların arasında həmin gün orada olan
Eğer burada olmazsa eminlikle izleyen ve tanıdığımız çevremizde olan insanların o hadisede canlı şahidi olan hal-hazırda da yaşayanlarımız var diye biz uşaqlıq illərimizin xatirəsidirsə, görməsək də, yaşamasaq da, amma indi 21-ci əsr kompüter texnologiya, mobil rabitə, sivilizasiya əsri dövrü olduğundan həmin kadrları internet üzərindən, YouTube kanalı üzərindən də izləyib necə bir dəhşətli bir faciəvi hadisənin şahidi ola bilirik. Məhz həmin gün, yəni 19-undan 20-sinə keçən gecə öz azadlıq hüquqlarını bərpa etmə və öz vətəndaşlıq hüquqlarını ifadə edən əli yalın silahsız insanlara qarşı Sovet qoşunları tərəfindən silahlar, zirehli texnikalar, bunları bilirsiniz, şahidi olmuşsunuz. Bu sözün həqiqi mənasında insanlıq adına bir faciə və təbii ki, bütün xalqlarda, millətlərdə bu baş verir. Amma nə edək ki, ədalətdən səs salanlar, ədalət carçıları bəzən maraqlar əsasında həmin bu hadisələrdə susurlar və fikir münasibət belə bildirmirlər. Məsələ, 2 aydan artıqdır yaxın şərqdə baş verən Qəzzab. Orada biz müsəlmanlığı bir kənara, İslamı dini bir kənara qoymuş olsaq belə, amma oradakı məsum körpənin yerində aramızda körpə övladı olanlarımız, nəvələri, nəticəsi olan insanlar var. Bir anlıq öz balalarımızı, öz nəvələrimizi, öz nəticələrimizi, öz körpələrimizi gözümüzün qabağına gətirəndə bəzən bir yeri ağrıyanda, narahat olanda, dərdi tapılmayanda gecələri yata bilmirik. Dərmanla müalicəsi belə olmuş olsa, fikirdən, narahatçılıqdan, amma biz insanlıq adına hətta bugünün özündə belə bu hadisələrin baş verdiyinin, törəndiyinin şahidiyik və görürük. Məhz bizim də xalqımız bu şanlı, səmərəli bir tarix səhifəsinə nəzər salmış olsaq, doğrudan da 20 yanvar hadisəsi bizim xalqımızın təkcə tarixi bir hadisəsi deməzdim. Hətta bizim qan yaddaşımız olaraq ruhumuza təsir edən bir tarixi hadisə kimi bunu qeyd etmək olar. Mən sözümə Qurani Kərimin bir ayət-i şərifəsi ilə başladım. Uca Rəbbimiz bildiyimiz kimi Qurani Kərimdə 35 yerdə şəhidlik haqqında danışır. Bu bir daha İslam dininin şəhidliyə və şəhadətə verdiyi dəyərin göstəricisidir. Yəni 35 dəfə Qurani Kərimdə şəhidlikdən söz açılıb. Məhz həmin o ayət-i şərifələrdən birini sizinlə bölüşürəm. Və sözüm deyilə bu ayə əsasındadır. Bir çoxlarımızın əzbər bildiyimiz, aramızda bizim tələbə yoldaşlarımız, ustadlar, el məhəlləri olan qardaşlarımız var, aramızda da əyləşiblər. Onlar daha gözəl bilirlər. Ali İmran surəsinin 169-cu ayəsində yenilməz qüvvət qüdrət sahibi olan rəhman və rəhim olan Allahımız Peyğəmbərimizin vasitəsilə bu kəlamı söyləmiş. Və la təhsəbənnəlləzîne qutilu fî səbîlilləhi ənvâten. Ya Peyğəmbər, insanlara söylə ki, Allah yolunda öldürülən, yəni şəhid olanlar heç də ölməzlər. İnsanlar onları ölü zənn etməsinlər, ölü cüman etməsinlər. Bəl əhyâun ində rabbihim yurzaqun. Bəlkə onlar öz Rəbləri yanında mənəvi qidalarla qidalanırlar, amma insanlar bu həqiqəti bəzən dərk edə bilmirlər, bunun həqiqətini şuurlu surətdə başa düşə bilmirlər. Ayət-i şərifədən məlum olan, görünən
Biz insanın ölməsini onu torpağa gömməklə bilirik. Amma İmam Əli əleyhissalamın möhtəşəm bir ifadəsi var ki, buyurur, nə qədər sağ kimi diri olan insanlar var ki, ölü, amma nə qədər onun öldüyünü zənn edirlər, amma onlarsa diridirlər, yaşayırlar. Yəni, əgər bir insan sağ ikən xalqına, millətinə, ailəsinə, çevrəsinə, dostuna, yaşadığı mühitdə, camiyədə heç bir kəsə fayda vermirsə, yalnız ziyan və zərər, şər, pis işlərlə məşğuldursa, bu insanın yaşamasını sizdən soruşuram. Mən həyatımda şahid olmuşam. Şahid olmuşam ki, bəzi ölüm hadisələrində onun ölümünə sevinən insanlar və yaxud da ki, bu xalqın, cəmaatın, millətin və yaxud da ki, kəndin, qəsəbənin canı onun şərrindən bitdi, qurtardı deyə deyilən ölümlər var. Yəni, bəzən belə yaşayıb insanlara yalnız ziyan və zərər verəcəksənsə, sənin ölməyin qalmağından daha faydalıdır. O səbəbdən nə qədər diri kimi bildiyimiz insanlar, nə qədər ölü sandığımız insanlar var ki, onlar diridirlər. Məhz hədislərdə varımızdır, şəhadətə verilən ən böyük dəyərlərdən elə Peyğəmbərimizin öz hədislərində biz qarşılaşa bilərik. Bir hədis oxuyub yenə elə bu məqam və fəziləti haqqında danışacağım. Peyğəmbərimiz sahabələri ilə bu kəlamı dəfələrlə söyləyərmiş. Qala Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm Vəlləzi nəfsi biyədih And ola o varlığa ki, canım onun əlindədir. Biz bəzən hər kiçik bir şeyə görə Allahın adını dilimizdə anda çevirmişik də. And olsun Allaha belə deyir, and olsun Allaha belə eləyərəm, and olsun Allaha bu qiymətə satdım, and olsun Allaha bir qəpik belə bunun üstünə qoymamışam. Halbuki çox qoymusan, yəni səni yalan danışmağa vadar eləyən yoxdur ki, o alacaqsa alacaq. Sən amma bəzən öz həyatında Allah keçsin bu ifadəmin kobudluğuna görə, Allah şahidimdir ki, yəni məsələnin mahiyyətini şəffaf şəkildə izah etmək üçün bu sözdən, ifadədən istifadə edirəm ki, bəzilərimiz həyatımızda Allahı bəzən qəpikdən də ucuz satırıq. Yəni onun üstünə müəyyən qədər qoyduğun halda ki, tərəfi inandırmağa çalışırsan, and olsun Allaha bir qəpik belə qoymamışam, sənin o anın, halın Allahı qəpikdən də ucuz satdığın haldır. Halbuki belə də barışmazsan, razılaşmazsan, amma fakt faktlığında qalır, həqiqət öz həqiqətində qalır. Bəzən görürsən elələri öz balasının canına üzr istəyirəm böylərimdən. Hər yerdə and içmir, amma Allahı hər elə and başı gətirir. Məsələn, tərəfə görsən, Allaha and olsun deyir, inanmır, deyir, balamcan, deyir, ta inandım. Mən şahid olmuşam mübahisələrdə. Bəzən o ailə daxilində, zəminində mübahisələrə görə bir həkəm qismində, hakim qismində mi deyim, bir yaşımız az olsa da bir sözü eşidən bir axsaqqal qismində tərəf Quran gətizdirib. Deyir, əl basır bu Qurana, deyir, inanmıram. Deyirəm, məsələn, qızımın canı, biləm ki, məsələn, qızımın canına sən yalandan and içməzsən. Görün, nə qədər acınacaqlı bir haldır. Belə təbəssümlə məsələyə yanaşa bilərik. Amma məsum imamlarımız, peyğəmbərlərimiz düzdür. Bizim vallahi, tallahi, billahi, and olsun Allaha andlar var. Amma çox bir yerlərdə hədis və rəvayətlərimizdə baxsa, andları belə olub, vəlləzi nəfsi biyədik, and ola o varlığa ki, canım onun əlindədir. Canımız yeganə tək bir vahid olan Subhan, Rəhman, Rəhim olan Allahın əlindədir. Dolayı yolda yenə kimə and içirlər? Allaha. Amma Allahın əzəmətindən hər
andbaşı onu istifadə eləməyiblər. Yəni, yenə deyirik, hər birimizin mühüm andları var. Bəziləri, məsələn, deyir, təbu, atam canı dedisə, məsələ bağlandı. Təbu, burada yalan ola bilməz. Biz gündəliyimizdə bunlarla qarşılaşırıq. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm bir neçə dəfə özü şəhid olmağını istəyərək belə buyurub kəlamlarında. وَالَّذِي نَفْسِي بِيَدِهِ لَوَدِدْتُ أَنْ اُقْتَلَ ف۪ي سَب۪يلِ اللّٰهِ سُمَّ اُحَيَّ اُحْيَا سُمَّ اُقْتَلَ سُمَّ اُحْيَا سُمَّ اُقْتَلَ سُمَّ اُحْيَا سُمَّ اُقْتَلَ Üç dəfə bu sözü təkrarlayır. Buyurur ki, ruhumu uca qüdrəti ilə tutan Rəbbimə and içirəm ki, Allah yolunda döyüşüb öldürülmüş olsaydım, yenidən dirilib öldürülmək istəyərdim. Əgər yenidən dirildikdə, öldürüldükdə, təkrar yenə dirilib Allah yolunda ölmək istəyərdim. Üç dəfə bu kəlamı Peyğəmbərimiz təkrarlayır. Buyurur, Ləvadiddu ən uqtələ fi səbilillahi sümmə uhya. Mən istəyirəm ki, yaşadığım ömürdə Allah yolunda qətlə yetiriləm, şəhid olam, sonra diriləm. Summa uqtəlu, summa uhya. Sonra yenə qətlə yetiriləm, diriləm və bilsəm ki, dirilsəm, yenə Allah yolunda şəhid olacam, razı olaram ki, elə mən yenə dirilim, Allah yolunda şəhid olum. Hətta digər bir kəlamında Peyğəmbərimiz şəhidliyin məqam və fəziləti haqqında buyurur ki, Mə min nəfsin tamutu ləha indəllahi xayrun yasurruha ənnəhə tərciu ilə dünya və lə ənnə ləhəd dünya və mə fihə illə şəhid. Şəhiddən başqa ölümdən sonra dünyaya qayıtmaq istəyən ikinci bir varlıq yoxdur. Büsbütün varlıqlar, insanlar öldükdən sonra, hətta hədisdə var, فَإِنَّهُ يَتَمَنَّا أَنْ يَرْجِيَ فَيُقْتَلَ فِي الدُّنْيَا لِمَا يَرَى مِنْ فَضْلِ الشَّحَادَ Hətta dünyaya qayıtdıqda bütün naz-ı nimətin onlara verilməsi, müjdəsi verilsə belə, insanlar cənnətə düşdükdə dünyaya təkrar qayıtmaq istəməyəcək. Yalnız onlar içərisində şəhidlərdir ki, əgər biz dünyaya qayıtdıqdan sonra yenə şəhadət bizə nəsib olacaqsa, biz razıyıq ki, dünyaya qayıdaq, yaşayaq, ölümümüzün sonu şəhadətlə bitsin. Baxın, nə qədər fəzilətli. Hətta Allah dostları, Övliyaullah, Övsiyaullahlar, Peyğəmbərlər belə dualarında var ki, dua edərmişlər, Allahümmə rüzüqnə şəhadətə indəl mavd. Allahım, ölüm anında bizə şəhadətin. Peyğəmbər daha Allahla ilahi vəhməliyi vasitəsilə irtibatdadır, diyalogdadır, danışır. Amma onunla belə yenə ölüm anında Allahdan nə istəyir? Bu üç duanı ərəbi yadında qalsa ərəbi. Biz bəzən böyüklərimizə həddimə döyür, ədəbim yol verməz deyəm. Amma həm yaşıdlarıma, cavan qardaşlarıma tövsiyəm budur ki, yanında bir qələm, bloknotu ola və yaxud da telefonun qeydiyyat yerində bəzən ayə hədisləri biz özümüz üçün qeydiyyat kimi götürək. Bəzi dualar olar ki, onları namazımızda və yaxud da ki, günümüzdə onları edək. Həmin o dualardan biri, qeyd olunası dualardan biri də budur. Əgər ərəbi yadınızda qalsa, ərəbi qalmasa tərcüməsini. Bu duanı qunutda da eləyə bilərsən, səcdədə də eləyə bilərsən, yatmazdan öncə, yol gedəndə, oturmusan. Yəni, bir duadır ki, istənilən halda hətta namazda belə bunu edə bilərsən. Allah dostlarının məsumların, peyğəmbərlərin belə bir dilində dua olub. Allahümmə rzuqna qəbləl mövti təubətən və indəl mövti şəhadətən
və ba'del mavti bəzi hədislərdə rahətən və yaxud da əl-cənnətə. Allahım, ölüm öncəsi bizə tövbə nəsib et. Allahümme rzuqna qəbləl mavti tövbətən. Allahım, ölüm öncəsi bizə tövbə və indəl mavt ölüm anında şəhadət və ölümdən sonra bizə cənnət nəsib et deyə bir dualar olub. Baxın, əgər insan ölümdən öncə tövbə etməyi bacararsa, vəl aqibətü lil muttaqin, Qur'an-ı Kerimin 2-ci surəsi Əl-Bəqərə surəsində Uca Rəbbimiz buyurur ki, son aqibət təqvallar üçündür. Tövbəsi qəbul olub, özünü bağışladan insanlar üçündür. Ona görə, möhtərəm möminlər, əzizlər, bunu yadımızda saxlayaq, daima Allahdan tövbəmizin qəbul olmasını, ölüm anında şəhadəti və ölümdən sonra cənnəti Uca Rəbbimizdən diləyək. Bəli, əgər biz bunların hamısını ki, dualar ki elədi, bir şey də söyleyeyim, çox sizin vaxtınızı almayayım, söhbətimi xülasələşdirim. İnsanın əməli onun niyyətinə bağlıdır. İnsan bir şey niyyət eləyərsə, ona köklənərsə, Uca Rəbbimiz ona yetirər. Amma bəzən ola bilər ki, ömrün vəfa qılmaz. Arzu eləyərsən, məsələn də, şəhadəti, şəhid olasan, amma sənə qismət olmaz. Olmasa belə, o niyyətdə olmaq insana fayda verər və o savabı insana yetirər. Hətta İslam dininə görə şəhidlərin məqamı baxımında, fəziləti baxımında söz açılanda biz hədislərimizdə, rəvayətlərimizdə qarşılaşırıq, rast gəlirik ki, insanlar içərisində ən üstün insanlar sayılırlar. Hətta Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin bir hədisində ümmətin ən fəzilətli şəxslərindən biri Allah yolunda vuruşaraq dünyasını dəyişib şəhadət zirvəsinə qovuşan insanlardır deyə deyib. Hətta şəhid vurulduğu anda qanı axarkən hədislərdə varımızdır, onun günahları bağışlanar və cənnəti və gedəcəyi bir məqamı gördüyünə görə şəhid müşahidə edən, görən adıyla Uca Rəbbimiz onları adlandırmış və qiyamət günü, hesab günü hədislərdə varımızdır, şəhidlər də şəfaət etmə hüququna, imtiyazına sahibdirlər. Öz doğmalarından, yaxınlarından 70 nəfərə, ərəb dilində 70 elməhli olan ustadlar var aramızda, bizim dilimizdəki o çoxluğun, kəsrətin əlamətidir, rəmzidir, şərt olaraq qeyd olunub. Məsələn, bizdə birinə bir neçə dəfə deyirsən, soru qarşılaşında deyirsən, bir 100 dəfə, 100 kərə demişəm, amma heç bir sözümün bir əhmiyyəti yox, kəsəri yox. Yəni, əslində çoxluğun göstəricisidir. Hətta Tövbə surəsində var, Peyğəmbərimizə Uca Rəbbimiz buyurur ki, əgər müşriklər sənin yanına gəlib 70 dəfə istiğfar etmələrini, onları bağışlamalarını diləsələr belə dil. Yəni, ərəb dilində 70 kəlməsi, ədədi, kəsrəti, çoxluğu bildirdiyinə görə hədis deyilir ki, şəhid öz doğmalarından, yaxınlarından qiyamət günü 70 nəfərə şəfaət verər. Və məhz elə insanın niyyəti də insanı o hədəfə, halal ruzi ardıca gedib yolda dünyasını dəyişən insanda, şəhid savabı, suda boğulan da və s. bir uskun altında qalan insanda şəhidin savabı verilər. Hökmü ayrıdır, savabı ayrıdır. Amma çalışaqın biz elə həmişə bu niyyətlə, bu hədəflə, bu amalla yaşayaq ki, çünki şəhadət əzmi cəsarətdən və şücaətdən, cəsurluqdan,
qorxmazlıqdan xəbər verir. Bizim şanlı tariximiz var. Hətta şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın şəhadətində, o Kərbəla hadisəsində belə, çünki bu şəhidlik məktəbinin o bünövrəsi, oradan stimul alınması, oradan bəhrələnməsi, qidalanması məsələsi ki, bir həqiqətdir. Hətta bizim dahi klassiklərimizdən olan Məhəmməd Füzulinin Həqiqətü Suada əsəri var. Məhz Kərbəla hadisəsi haqqında danışır. Məhz həmin əsərdə o şəhid olanlar içərisində Qulamun Türkiyün bir Azərbaycanlı belə hətta şəxsin olduğu ata və oğul bəzi hədislərdə o qeyd olunan mənbədə göstərilir. Hər halda bizim xalqımızın bir şanlı tarixi var. İgidlərimiz, cəsurlarımız, məhz elə müasir tariximizdə, yaxın keçmişimizə baxmış olsaq, mübarizlərimiz, fəridlərimiz, digər bizim cəsur igidlərimiz bizim bu xalqımızın azadlığı uğrundakı canlarını fəda veriblər, o şəhadət zirvəsinə yüksəliblər. Təbii ki, biz də bir xalq olaraq, bir vətəndaş olaraq daima bunu anmalıyıq, yad etməliyik və özümüzdən sonrakı nəsillərə bunları çatdırmalıyıq. Və mən uca Rəbbimizdən dilək və istəyim budur ki, bu cümə günü artıq bu axşam ki, 1990-cı il yanvar, qanlı yanvar hadisəsinin artıq hadisədən 34 il keçir. Həmin anım gecəsidir, anım günüdür. İnsan ömrü sürətlə keçir. Bəzən baxsaq, artıq ömrün tən yarısıdır. Əgər orta hesabla ümmətin 60-70 arasıdırsa, yəni artıq ömrün tən yarısı 70 hesab olunur. Uca Rəbbimizdən dilək və istəyimiz budur ki, istər bizim 20-ci əsrin əvvəlində baş vermiş mənfur düşmənimiz olan erməni vandallarının 1918-də törətdiyi hadisələr, istər Qubada olsun, istər Lənkəranda, istər Neftçalada və ya Bakı kəndlərində tariximizin o qanlı səhifələridir ki, istər əsrin əvvəlində, istər 20 yanvar hadisəsində, 1-ci Qarabağ müharibəsi dönəmində, 2016-da böyük aprel döyüşləri dönəmində və son Tovuz hadisələrində ən böyük qələbəmiz, zəfərimiz 44 günlük zəfər qələbəmizdə və son sentyabr hadisələri ki, lokal antiterror nəticəsində ki, igidlərimiz, cəsurlarımız dünyasını dəyişdi, şəhid oldu. Məhz bu şəhidlərimizin bu 1990 yanvarın 19-undan 20-sinə keçən gecədən bir ilhamlanan, oradan vəzdə gələn bir halları olub. Çünki onlar bu azadlığın, bu gün bizim burada ibadət etməyimizdə, ailəmizin, övladlarımızın yanında olmalarında həyatda insan üçün ən əziz olan, ən şirin olan canlarını fəda verdilər və qurban verdilər, dünyalarını dəyişdilər deyə büsbütün şəhidlərimizi, büsbütün dünya müsəlmanlarını, şəhidləri anaraq yad edərək, inşallah sözümü ilə onların ruhuna bir dua oxuyub, Fatihə verməklə bitirirəm. Allahümmə salli ala Muhammedin və ali Muhammed. Allahümmə rzuqna qəbləl məvti tövbətən və indəl məvti şəhadətən və ba'dəl məvti rahətən. Allahümme ya Rabbi eyyid dine ve ehleh. Amin. Vansuril islama ve ehleh. Amin. Vahzulil kufra ve nifaqa ve ehleh. Amin. Allahümme gfir lil mu'minina vel mu'minat. Amin. Vel muslimina vel muslimat. Amin. El ahya'i minhum vel amvat. Amin. La siyyama el merhumin el mağfurin el mabrurin el menviyin. Amin. Ve'ş-şühedâ'i ve's-siddîqîn. Amin.
Ve cemii ibadillahi salihin. Amin. Bin nebiyyil mutlak ve alih el Fatiha ma sallallahu aleyhi ve sellem. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim.